Mən Əliyeva Könül Məqsəd qızı, atam Tağıyev Məqsəd Yahyaoğlunu axtarıram. Mən 1986-cı il martın 17-si anadan olmuşam Axtafa şəhərində. Mənim atam 1 yaş 2 aylığında məni atır anamın üstünə çıxıb gedir Novosibirsk şəhərinə işləməyə. Odur budur, nə heç nə əlaqəm var, nə danışığım var, heç nəyim. Heç məni itir vaxtlarımdır da ki, bəlkə də yadından çıxardıb ki, mənim kimi qızı var. 6 yaşım olandan sonra çətin günlərimiz başlayır. Ata ehtiyacım olan vaxtda ata yanımda yox. Məktəbə getdim, ata yanımda yox. Ailə qurdum, ata yanımda. Aylar günlər geçti hasretim zatı. Yola bakın, belki gələn babamdır. Atam bizi atıb gedəndən sonra mən nənə baba himayəsində böyürəm. Anamın atasından anası mənə baxır, məni yekələndirib, məktəbə babamı yola salıb. Babam məni pis yekələndirmir, düzdür. Ancaq qıza ata lazımdır. Ağlım kəsən vaxtı atamı axtaran zaman növbəti bir zərbəni anamdan aldım. Anam məni atdı, nənəmin babamın üstü ailə həyatı qurdu, getdi. Mən də qaldım nənə baba himayəsində. Düzgün yaxşı oxuyurdum. Arxamda ayağım olsa, arzum idi ki, xarici dillərdə tərcüməsi oxumaq istəyir. Arxam olmaz. Anam da bugünkü gündə mən gəlin olduğum kənddədir. Zəlimxan kəndində yaşayır. Anam mənlə maraqlanmır. Anam bir demir ki, mənim qızım nağarır, nağarmır. Uşaqlarla çöldə oynayanda uşaqlar deyirdi ki, bu yetimdir, bununla oynamayın. Bunun atası yoxdur, heç bilinmiş atası kimdir. Axı, mən belə istəməyən evlad olurdumsa, neyin edilər məni dünyaya gətirib, neyin edilər? Neylərinə lazım idim mən onların, istəmirdilərsə məni. Amma məktəbdə uşaq atasını qabağına qaçanda mən gizlənirdim. Mənim atam yoxdur. 8 martda uşaqlara padar qalanda deyirdim ki, mənim atam yoxdur. Mənim padar qalan yoxdur. Mənim ad günümü keçirən yoxdur. Bayramda qapımdan içəri girən yoxdur. Deyirəm, bəlkə atamın bir vicdanı oyana. 36 ildən sonra bir qızımı axtara. Düzdür, bugünkü günü xoşbəxtəm. 3 balam var, nəvəm də var hələ mən. Ancaq yenə də atam istəyir. Elə oğlan uşağı olanda sevindim ki, elə mənim ata əvəzimdir. Biri olanda dedim, qardaşımdır. Qız da dedim, bacımdır. Çünki mən çox yalnız qalmışam bu evdə. Atamın bir şəklini belə görsəm, ürəyim olunar. Atamın bir şəkli belə yoxdur. Soruşanda ki, mənim atam haradadır, ma demirdilər. Dedilər, elə sən atam babandır. Mən 9-cu sinifdə bilmişəm ki, mənim atam babam deyil. Məqsəd qızı oxudum. Şəhadətnaməmi alanda gördüm yazılı var ya, Məmmədova Könül Məqsəd qızı. Dedim, məqsəd kimdir? Dedilər, sən atandır. Dedim, nə olar bir şəkilini verin də baxım, görüm kimdir, mən kiməm, kimin qızıyam. Dedilər, yoxdur, nə şəkli var, nə heç nə yox. Ağustafa rayonunda mənim bibilərim yaşayır. Əmilərim yaşayır. Əmilərimin adı Mətləb Mahir, bibilərimin adı Zərnişan Dürdanə. Ancaq mənə heç maraqlanmırlar. Ata, səndən xahiş edirəm. Mən bugünkü gündə heç nəyə ehtiyacım yoxdur. Allaha şükür, evim var, hər şeyim var. Sən istəyirəm, sən yeni qoxunu istəyirəm, sən boynu görmək istəyirəm. Mən təsəvvürümdə yaratdığım atamı axtarıram. Sənlə görüşmək istəyirəm, ay ata. Haradasansa demən gəlin, bircə dəfə də olsun səni görüm gəlin. Uşaqlarım bana sual verir, mənim babam hanım. Deyirəm, heç mən tanımıram babanı. Bəlkə də qarşım, qabağımdan gəlsə heç tanımaram. Mən uzun müddət idi ki, sən axtarama müraciət edib, sən axtarmaq istəyirəm ata. Ancaq mən anam qoymurdu ki, atanı neynirsən. Sən atıb gedən atası lazımdır. Ancaq mən səni istəyirəm, mənliyimi, kimliyimi istəyirəm. Mən səni görmək istəyirəm, ata.
kimi kader kurbanıymış. Yani, kimi bahtı. Mikrofonu götür. Sen yani hiç Emin'i, Bibi'ni de görmemsin. Yok, hayır. Nece yani, onlar da aktarmayıp seni. Yok. Ne de Emin'in adı? Mətləb? Mətləb Mahir. Mətləb Mahir Emin'di. Bəs Bibin? Bibim Zərnişan Dürdanə. Bibimin biri bizim kənddə yaşadığım yerə getdiyim kənddə gəlindi. Gəlib görüşmədi. Bilir də ki, o kəndlərdə üzünü çevirib gedir. Ay Allah, yəni 32 ildə bunlar... 36 ildə bir dəfə də olsun axtarır. Anan rəsmi niqahda olub o kişi ilə? Bilmirəm, heç məlumatım yoxdur. Bana. Ananız həyatda dindi? Bəli. Bəs nə deyir ana? Heç nə demir. Mən başa düşə bilmədim. Necə yəni? Mətləb, sonra kim? Mahir. Mahir, Zərnişan. Dürdanə. Dürdanə. Ağstafadadır da onlar hamısı. Ben. Görəsən, baxırlarmı? Yəni, 36 il öz qardaşının balası ilə görüşməmək nə deməkdir? Biz də yadlardan küsürük. Doğması, qanı, canı. Ay Allah, bu nədir, ilahi?